A bura, bura. İslam Müzayev'in kendi Koç Əhmətlidir. Dədə Süleymanın kəndidir. Yenilik bulağa, Koç Əhmətli bulağına. A bura Koç Əhmətli kəndidir. Vizuri rayonunun Koç Əhmətli kəndi. İslam Müzayev'in, Dədə Süleymanın kəndidir. A biz indi hemen bulağa yenirik. Bəh, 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 bəh. Səfaya baxın, səfaya. Nə gözəldir, nə gözəldir. Biz indi gəldik, satdıq. Ma bura Koç Əhmətli kəndidir. Koç Əhmətli kəndi. Bəli, bəli, bəli. Bir də təkrar edirəm. İslam Rızayev babu kənddə doğulub. Görün, nə səfalı bir yerdir. Yenirəm bulağa. Bəh, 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 bəh. Bana da öz adımı gələn günü birinci adını atılamadı. Elə mən də öz adımı yazım. Mən də gəldim bura. Bax bura. Bir də təkrar edirəm. Koç Əhmətli kəndidir. İslam Rızayevin Dədə Süleymanın kəndidir. Baxın, bu da həmən Koç Əhmətli kəndində Çinarın yanındakı bulaq. Bəh, bəh, bəh. Bu da həmən Çinar. Bu da Aslan qardaşımız, Fiday qardaşımız. Bəh, bəh, Çinar bulağı deyirlər bunun yanında. Burada adam doyar. Yox. Ya. Bir quzunu yenir. İndi bu tarixi də göstərim sizə. Deməli, Çinar bulaq adlanır. Çinar bulaq 1985-ci ildə inşa edilib. Yəni, amma bulaq çoxdan olub düzdür, 85-ci ildə. Burada da bir şəkil çəkdirək.